yəni boş olmayaq, yəni onun üçün bir şey olmayaq. Yəni birinci məqsəd budur ki, Kopenhagen, yəni indi qarşıdakı oyunudur, Çempionlar Liqası. Birinci onu hazırlaşacağız inşallah. Oradan daha yaxşı nəticələrlə qayıdır ki, vaxtımız olur Qəbələ hazırlaşmağına. İlk görüşün nəticəsinə əsasən, yəni cavab qarşılaşmasından nə gözləmirlər? Görüşün nəticəsinə əsasən, cavab qarşılaşmasından, yəni heç nə demək olmaz. Yəni bilirsiniz ki, bir sıfır yarı ilə avulacı çoxdur. Yəni həm də səfərdə oynayırıq. Bilirik ki, səfərdə bunlar üç oyunda yəni varlar bir sıfır vurmuşdu. Sonra getdi orada 4-dən qol buraxdılar. Yəni hamısını analiz eləyəcəyik. İnşallah siz məqsəd odur ki, yəni azına xalqın sevimdir. Oradan da bizə xalq çox şey gözləyir. Biz özümüz istəyirik bu qrupu şey turnirə girək. Yəni maksimum əlimizdən gələcək ki, gənc gücümüz çatan hamısını eləyəcək ki, turnir içində biz də oraya inşallah çəkilməyəcəyik. Kopenhagen Danimarka və Qarabağ ən böyük təhlükə nəyi yarada bilər? Ən böyük təhlükə məncə ən böyük təhlükə nədir? Bizim üçün ən böyük təhlükə mən bilmirəm onun baş məqamlarını eləyəcəm, amma mənim üçün ən böyük təhlükə bilirsiniz onun standart vəziyyətləridir. Olar yəni abava başqa cürdür. Yəni baskı olacaq ya ən bay azarkeş tərəfindən həm Haykü nə bilim Naval bir şey şeylər olacaq. Ona görə bunlar ciddi hazırlaşmalıdır çünki hamısı böyük hündürdür. Yəni hər bir şey analiz eləyəcəyik inşallah çalışacağıq yaxşı nəticə qazanaq. Sağ olun.